Aparıcı Mikail Gülətdinoğlu sosial mediyadakı paylaşımı ilə diqqət çəkib. Biqaz xəbər verir ki, aparıcı Instagram hesabında bir neçə gün əvvəl ehtiyatsızlıqdan oğlu tərəfindən qətlə yetirilən Nofəl Süleymanovla bağlı xatirəsini bölüşüb. O dostu ilə bir süfrə arxasında əyləşərkən lentə alınan fotonu paylaşaraq sonuncu dəfə süfrə arxasında Nofəllə nə biləydim ki sonuncu dəfədir sözlərini yazıb. Allah rəhmət eləsin.